Bismillahirrahmanirrahim. O möhtəşəm mənzərədə Səmud qövmü üçün böyük bir möcüzə baş verdi. Onlar Allahın Peyğəmbəri Salihi aleyhissalam qayadan bir dəvə çıxarması üçün imtihana çəkdilər. Amma sonda qayadan tələblərinə uyğun bir dəvə çıxdı. Onların bu meydan oxumasına, inadkarlığına və təkəbbürünə rəğmən Uca Allah tərəfindən onlara bir nişanə göstərildi. O qaya yarıldı və oradan əvvəllər bənzəri görülməmiş əzəmətdə və gözəllikdə böyük bir dişi dəvə çıxdı. Hər şey tam onların istədiyi kimi idi. Dəvə 10 aylıq boğazı idi. Uca Allah onları məhz onların təsvir etdiyi və müəyyənləşdirdiyi şəkildə üzə çıxardı. Allahu azza və cəll. İnna mursilun naqati fitneten lehum. Bu o deməkdir ki, biz dəvəni onlara göndərəcəyik. Lakin onlar üçün bir sınaq, imtihan olacaq. Dişi dəvə onların arasında gezməyə başladı. Və insanlar heyrətə gəldilər. Möhtəşəm bir dəvə, necə də gözəldir, necə də əzəmətlidir. Bu mənzərəni gördükdən sonra Səmud qövmündən yalnız az bir qisim iman gətirdi. Lakin elita və əyanlar öz küfürlərində israr edərək insanlara xəbərdarlıq edir, onları iman gətirməkdən çəkindirir və hədələyirdilər. Salih sizi ofsunlayır, bu sehirdir, ona inanmayın. Rəhbərlər arasında Salif və Zuab adlı şəxslər var idi. O dövrdə küfrün zirvəsində olanlar məhz bu ikisi idi, Salif və Zuab. İnsanlar heyrət içində izlərkən dəvə gezməyə davam edirdi. Biz bu dəvə ilə nə edəcəyik? Ona qarşı necə davranmalıyıq? Allahın Peyğəmbəri Salih onlara ehtiyatlı olmağı tövsiyə etdi. Bu dəvə adi bir dəvə deyil, Allahın dəvəsidir. Harada otlamaq və yemək istəyirsə, ona toxunmayın. Bu, Allahın dişi dəvəsidir. Haraya getsə, ona yaxınlaşmaqdan, hətta toxunmaqdan belə çəkinin və ona zərər verməyin. Yaxşı, birdən ona yaxınlaşsaq nə baş verir? Hadihi naqatullah. Naqatullahi lakum ayah. Fadaruha. Ona dəyməyin. Fadaruha ta'kul fi ardillah. Allahın dəvəsi və Allahın torpağı, qoyun istədiyi kimi yesin. İcazə verin, Allahın mülkündə sərbəst otlasın və ona heç bir pislik etməyin. Yoxsa sizi tez gələn bir əzab yaxalayar. Bəli, ayənin davamında belə qeyd olunur. Əgər bu dəvəyə hər hansı bir zərər toxundursanız, əzab təkcə ağrılı deyil, həm də sürətli olacaqdır. Bəs içmək məsələsi necə olsun? O haradan su içəcək? İndi bu dəvə ilə bağlı Allahın əmrini onlara izah etmək Salihin haqqıdır. İman gətirməsələr və bütlərindən əl çəkməsələr belə, qorxularından istər-istəməz buna riayət edəcəklər. Bu dəvə məsələsi sadə bir iş deyil. Su içmək növbəsi müəyyən edilmiş bir gündə həm onun, həm də sizin olacaqdır. Onun su içdiyi gün yalnız o içəcək və siz suya qətiyyən yaxınlaşmayacaqsınız. İkinci gün isə su içmək haqqı sizindir. Bütün bir gün onun içməsi üçün ayrılıb və siz suya qətiyyən yaxınlaşmamalısınız. Yaxşı, əgər həmin gün susasaq nə içəcəyik? Siz yalnız onun südündən içəcəksiniz. O su içərkən siz onun südündən içəcəksiniz. İkinci günü isə sudan içəcəksiniz. Bu, aləmlərin Rəbbi tərəfindən bir imtihandır, çünki bu adi bir dişi dəvə deyil. Hadihi naqatullahi laha şirb və lakum şirbu yevmin ma'lum. Bir gün sizin, bir gün onun. Bir gün siz sudan içəcəksiniz, bir gün isə o sudan içəcək. Sudan içmədiyiniz gün onun südündən içmək haqqınız var və onun südü hamıya kifayətdir. Onun südü bütün Səmud qövmünə yetirdi. Bu, Allahın dəvəsidir. Adi bir dəvə deyil. Allahın dəvəsinə və onun su içmək növbəsinə yaxınlaşmaqdan çəkinin. Bu dəvə doğana qədər onların arasında yaşadı. Beləliklə daha sonra balası da yanındaydı. Dəvə yeriyir, balası da onun ardınca gedirdi. İnsanlar isə buna tamaşa edib izləyirdilər. Lakin insanların bir qismi bundan narahat olmağa başladı. Məgər onlar susacaqdılar? Allahın dişi dəvəsini rahat buraxacaqdılar? Bunlar kafir bir qövm idi. Salih aleyhissalam onların dəvəyə zərər yetirəcəklərindən qorxurdu. O bilirdi ki,
Əgər dəvəyə zərər versələr, Allahın qəzəbinə tuş gələcəklər. O, öz qövmü üçün narahat olur və hələ də onlar üçün qorxurdu. Əgər onlar dəvəyə zərər versələr, Uca Allah onların hamısını həlak edəcəkdi. Ona görə də Salih onları getdikcə daha çox nəsihət etməyə başladı. Ona heç bir pislik etməyin, yoxsa sizi tez gələn bir əzab yaxalayar. Nəhayət, Uca Allah Salihə vəhy etdi ki, Səmud qövmündə bu dişi dəvəyə zülm edib, onu öldürəcək bir uşaq doğulacaq. Uca Allah Salihə bu uşağın görünüşünü və böyüdükdə necə bir olacağını bildirdi. Salih aleyhisselam qövmünə bu barədə xəbər verdi və onlara ehtiyatlı olmağı əmr etdi. Çünki onlarda sarışın, göygöz və ağbəniz bir uşaq doğulacaq və o, bu dəvəni öldürəcəkdi. İnsanlar qorxuya düşdülər və həmin xüsusiyyətlərdə uşaq gördükdə öz övladlarını öldürməyə başladılar. Əgər uşaq ağbəniz, sarışın və göygöz olardısa, atalar öz oğullarını öldürürdülər. Nəhayət, qövmün rəhbəri Salifin bir oğlu doğuldu. Adı Qidar idi. Salifin oğlu Qidar. İnsanlar onu gördülər və eyni bənzərliyi onda tapdılar. Dedilər, ey Salif, sənin oğlun Salihin qeyd etdiyi həmin xüsusiyyətlərə sahibdir. Onlar Salihə inanmırdılar, lakin ondan qorxurdular. Salif dedi, kim mənim oğluma yaxınlaşsa, onu öldürəcəyim. Bəli, onları hədələdi. O başçı idi. Kim onunla bacara bilərdi? Günlər keçdi, Salifin oğlu Qidar böyüdü. Nəhayət, bəzi insanlar, o cümlədən əyanlar narahat olmağa başladılar. Niyə biz uşaqlarımızı öldürdük, amma Salifin oğlu öldürülmədi? İnsanlar arasında düşmənçilik yaranmağa başladı. Bir gün onlar bir yerə toplaşmışdılar və onlardan biri suyu şəraba qatmaq istədi. Lakin suyun qurtardığını gördü. Ona dedilər, bugün bizim günümüz deyil, bugün dəvənin günüdür. O zaman artıq bir gənc olan Salifin oğlu Qidar dilləndi. Dedi, nə vaxta qədər biz bu rəzalət içində qalacaq, nə vaxta qədər bu zillətə dözəcək? Dedilər, hansı zillətə? O dedi, bizi bir dişi dəvə idarə edir. Peyğəmbərlik iddia edən, inanmadığımız bir dəli, bir yalançı, bir sehirbaz bizi idarə edir və biz onun sözlərinə qulaq asıb ondan qorxuruq. Bir dişi dəvə bizim suyumuza nəzarət edir və onu içir. O zaman insanlar dedilər, doğru söylədin. Biz nə vaxta qədər bu vəziyyətdə qalacaq? Salifin dostu və qövmün rəhbərlərindən biri olan Zuabın arvadı bu söhbəti eşitdi. Arvadı insanların dəvədən narahat olduqlarını eşitmişdi. O, əyanlardan bəzilərini toplayıb onlara dedi, necə düşünürsünüz? Kim bu dişi dəvəni öldürsə, onu qızlarımdan biri ilə evləndirəcəyim. Hər hansı bir qızla deyil, qövmün rəhbərinin qızı ilə. Onu qızlarımdan biri ilə evləndirəcəyim və ona böyük sərvət verəcəyim. Yəni o varlı və bəxtiyar olacaqdı. Qadın insanları tovladı, lakin onlar hələ də qorxurdular. Dəvədən uzaq durun, biz onun qayadan necə çıxdığını gördük. O, Allahın nişanələrindən biridir, ona yaxınlaşmayın. Lakin bəziləri razılaşmağa başladı. Salifin oğlu Qidar razı olanları toplamağa başladı və nəhayət, bu dişi dəvənin öldürülməli olduğuna inanan 9 nəfəri bir araya getirdi. Cinayətkar Qidar ibn Salif onlara rəhbərlik edirdi. Siz Qidarın bütün əsrlər və dövrlər boyu insanların ən bədbəxt olduğunu biləcəksiniz. Görəsən, o buna cürət edəcəkmi, yoxsa yox? Həmin 9 nəfər dişi dəvəni öldürmək barədə razılığa gəldikdən sonra Qidar dedi, gözləyin, mən gedib insanlara xəbər verəcəyim. O, Səmud qövmünün kafirlərinin bütün evlərinə getdi, qapılarını döydü və niyyətini onlara bildirdi. Onlar ya onunla razılaşır, ya da ona etiraz etməkdən qorxduqları üçün sordular. Ondan qorxurdular, çünki o, Salifin oğlu idi. Kim ona etiraz etməyə cürət edərdi? Beləliklə, o, hər kəsin qapısını döydü və bütün xalqa o dəvə ilə bağlı niyyətini xəbər verdi. Səhər açıldıqda Qidar ibn Salif 9 yoldaşından birinə dedi, indi get və dəvəni öldür. O, qılıncını götürüb dəvənin yanına getdi. Lakin onu qarşısında gördükdə mənzərənin dəhşətindən qorxaraq Qidarın yanına qayıtdı.
Qidar ikinciyə getməsini tapşırdı. O da qorxu içində geri döndü. Gedən hər kəs dişi dəvəni gördükdən sonra heyrət və bir növ qorxu içində geri qaydırdı. Yalnız Qidar və Musa qaldı. Buna görə də Qidar ondan özü ilə gəlməsini istədi. Beləliklə birlikdə getdilər və dişi dəvənin quyudan su içdiyini gördülər. Qidar İbn Salih Musa'ya dedi ki, o dəvəni oxla vursun. Özü isə qılıncla onun üzərinə gedəcək. Musa yayını götürdü və dəvənin ayağına bir ox vurdu. Dəvə büdrədi. Qidar isə dərhal onun üstünə atılaraq ayağını kəsdi ki, ayağa qalxa bilməsin. Sonra digər ayağını da kəsdi. Dəvə səs çıxarmağa və fəryad etməyə başladı. Nəhayət balası onun səsini eşitdi. Balası onun səsini eşidəndə dağa qaçdı. Dəvənin qanı axdığı halda Qidar onu bıçaqlamağa və öldürməyə başladı. فنادوا صاحبهم فتعاطى فعقر. Bu şəxs bütün insanların ən bədbəxti, ən iyrənci və ən lənətlənmişidir. O bu dəvəni kəsən məxluq idi. Dəvə kəsildi və xəbər Salihə aleyhissalam çatdı. Yaxşı insanlardan biri xəbəri birbaşa Allahın peyğəmbəri Salihə aleyhissalam çatdırdı. Tələs onlar dişi dəvəni öldürdülər. Salih dedi, onlar nə etdilər? O dedi, dişi dəvəni öldürdülər. Allahın dəvəsini, o dedi, bəli, onu öldürdülər. Salih dedi, onun balasını xilas edin. Əgər balasını xilas etsəniz, bəlkə Allah sizi bağışlayar. Lakin o 9 nəfər balasının ardınca tələsdilər. Onu tapmaq üçün dağa çıxdılar və onu da öldürdülər. Ananı öldürdükdən sonra balasını da öldürdülər. Allahın peyğəmbəri Salih gəlib yerdə axan qanı və Allahın dəvəsinin öldürüldüyünü gördü. Salih onlara dəvəyə zərər verməməyi xəbərdar etdikdən sonra onlar indi onu öldürüb parçalamışdılar. Və Qidarın vecinə də deyildi. Əksinə Qidar insanlara dedi ki, onun ətini bişirib yemək üçün toplasınlar. فعقروا الناقة وعتوا عن أمر ربهم. Rəzalətə baxın. Salihə aleyhissalam dedilər, əgər sən doğru peyğəmbərsənsə və əgər bu iddia etdiyin kimi Allahın nişanəsidirsə, onda biz Allahın əzabını istəyirik. Dişi dəvəni öldürdükdən sonra onların bədxahlığına baxın. Salih aleyhissalam Allahın qorxusundan fəryad edirdi. فعقروا الناقة وعتوا عن أمر ربهم وقالوا يا صالح ائتنا بما تعدنا. Allaha sığınıram. Siz Allahın dişi dəvəsini öldürdünüz. İndi də Allahın öz əzabını endirməsi üçün ona meydan oxuyursunuz. ائتنا بما تعدنا إن كنت من المرسلين. Qəlblərin daşlaşmasından Allaha sığınıram. Onların qəlbləri yonduqları qayalar kimi sərtləşmişdi. Dişi dəvəni və onun balasını öldürdülər. Sonra da gülüb əllə salaraq Allahın peyğəmbərinə meydan oxudular. Əgər sən həqiqətən göndərilmiş peyğəmbərlərdənsənsə, bizə hədələdiyin əzabı bizə gətir. Allah buyurmadı ki, dəvəni bir nəfər, yaxud 9 nəfər öldürdü. Dəvəni bütün xalq öldürdü. Öldürən bir nəfər idi. Lakin qalanları buna razı olub, səssiz qaldılar. فعقروها Hamısı. فعقروها فأصبحوا نادمين. Niyə Qidarın onu öldürməsinə mane olmadılar? Allah günahı hamısının üzərinə qoydu və bu cinayətə görə hər kəs məsuliyyət daşıyır. Niyə? Çünki onlar o dövrün ən böyük cinayəti olan bu əməlin qarşısını almadılar və onu dayandırmadılar. Beləliklə Rəbb onları yerlə yeksan etdi. Salih aleyhissalam onlara dedi. تمتعوا في داركم. Onlar hamısı həmin an Salih peyğəmbərin nə deyəcəyini gözləyirdilər. İnsanlar cahildirlər. İllərdir qorxduqları o dişi dəvəni rəhbərlərinin necə öldürdüyünü gördülər. İndi isə Allahın peyğəmbəri Salihin aleyhissalam nə deyəcəyini gözləyirdilər. Salih aleyhissalam onlara dedi. تمتعوا في داركم 3 أيام. Ey qovmum, sizin cəmi 3 gününüz qalıb və bu 3 gündən artıq yaşaya bilməyəcəksiniz. Sonra Allahın əzabı üzərinizə inəcək. تمتعوا في داركم 3 أيام. ذلك وعد غير مكذوب.
Dəvəni öldürmək üçün plan quran o 9 nəfər Salihin aleyhissalam dediklərinə məhəl qoymayıb gülməyə başladılar. Xalqın qalan hissəsi isə narahat idi. Qorxurdu və ya laqeyd qalmışdı. Salihin vədinin doğru yoxsa yalan olduğunu bilmirdilər. Həqiqətənmi biz 3 gün yaşayıb sonra öləcəyik və əzab bizə yetişəcək? Yoxsa bütün bunlar boş sözlərdir? O 9 nəfərə gəlincə onlar öz hiylə və bədxahlıqlarını daha da artırdılar. Məgər onlar sakit durdular? Xeyr. Onlar nə edəcəklər? Bundan daha artığını necə cürət edəcəklər? Davamı növbəti seriyada.